Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilərimiz, bugün mən hal-hazırda Şuvalan Mayak ərazisindəyəm. Birinci stop işarəsindən sağ tərəfdə, stop işarəsinə ən yaxın dalanların birində. Mərkəzi yol, gözəl asfalt küçəsi olan bir küçələrin birindəyəm. Stop işarəsi TT, təmir tikinti materiallarının satılan dükanına yaxın və marketə yaxın bir ərazidə. Girişdə Alaçatı restoranı da var. Bura yaxındır, evə yaxındır. Mayakda bugünkü gündə demək olar ki, çox bağın, böyük bir bağların da suyu həyətdə yoxdur. Dövlət tərəfindən gələn suyu yoxdur. Amma bu bağın suyu var. Dövlət tərəfindən verilən suyu var, əlavə olaraq artisan quyusu da var. 8 sotun içərisində təcili olaraq sizlərə bir bağ təqdim edəcəm. Təcili olaraq satılır. Qiyməti isə deyəcəm inşallah bağın içərisindən. Avtomatik olaraq darvazası var, piyada keçidi var, həyətdə neçə maşın istəsin yerləşən bir ərazisi var, parking sahəsi var, gözəl küçəsi var, bir daha söyləyirəm. Qazı, suyu, işığı hamısı daimidir, telefon xətti, internet xətti də çəkilib. Həyətdə dekorativ ağaclar çox azdır, qalan ağaclar demək olar ki, şam ağaclarıdır, az da olsa meyvə ağacları var. Sol tərəfdə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı yerləşir, həyətin suvarma sistemi hamısı çəkilib, əllə suvarılır, düzdür, amma hər tərəfə suvarma sistemi rahatçılıqla çəkilib. Evimiz sağ tərəfdə yerləşir, kürsülüdür, 120 kvadrat, 3 otaqlı evdir. 3 otaqlı. Solda, həyətin tam bir guşəsində, sol tərəfində 5 metrənin 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 metrəyə olan 9 metr olan daşma hovuzu var. İşlək vəziyyətdədir. Tam işlək vəziyyətdə. Daşma hovuz demək olar ki, çox bağda yoxdur. Burada daşma hovuz eliblər. Böyük-böyük şam ağacları və burada. Bax, buradan gəlsən, buradan gəl, yaxına düşək. Çox uzatmayaq təqdimatımızı. Qiyməti söyləyim sizlərə. Təcili olaraq bugünkü gündə satılır. Təcili olaraq. Torpağın da, evində kupçası var. Birbaşa ipoteka fonuna təqdim etmək üçün sənədlər hazırdır. Bugünkü gündə təcili olaraq 235 min manata 8 sot. Əziz izləyicilərimiz, 8 sot. 120 kvadrat ev. 3 otaqlı boşdanma evin daxili. Həyətdə bir də sanitar qovşağı. Burada hovuzun yanında, evin yaxınlığında, üstü bağlı, yanları açıq söhbətgah. Belə bir söhbətgahdır. Evin arxasında evin kombi otağı yerləşir. Keçək. Ev yerdən hündürdə kürsülü olaraq inşa olunub. Evin qarşısında da belə bir boş sahəsi var. İnşallah bu ev kiməsə balaca olsa, gələcəyinə buranı artırıb, gözəl bir artırma elib otaqları artırmaq mümkündür. Keçirik evimizin daxilinə. Buyurun. Keçdik. Evin daxilinə keçən kimi qonaq otağı mətbəxlə birlikdə. İki yataq otağı yerləşir. Biri böyük yataq otağıdır, bir də kiçik yataq otağı. Və evin daxilində yerləşən ümumi sanitar qovşağı. Kimisə bu bağ maraqlandırsa, bizi ilə əlaqə saxlayın. İnşallah sizi bağa gətirək, bağ sahibinlə danışaq. İnşallah start qiymətdir, ondan da aşağı ala biləcək. Kömək eləyəcək inşallah, təcili olaraq satılır. Çox sağ olun, bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.